Pakistan məhkəməsi keçmiş başnazir İmran Xan və sabiq xarici işlər naziri Şah Mahmud Qureyşiyə qarşı təkrar ittiham irəli sürüb. RTV xəbər verir ki, The News International'ın yaydığı məlumata əsasən, onlar dövlət sirlərini açıqlamaqda ittiham olunurlar. Qeyd edilib ki, ittihamlar Rawalpindi şəhərindəki Adiyala həbsxanasında dövlət sirri haqqında qanunun pozulması ilə bağlı xüsusi məhkəmənin açıq iclasında elan edilib. Təqsirləndirilən şəxslər günahlarını etiraf etməyiblər.